Bir daha salam dostlar. İndi de biz danışırıq Participle 1, yəni fe'l sifət 1. Fe'l sifət 1 elə C örnək necə düzəlir? Eləcə də düzəlir fe'l və ing. Düzəlmə formasını yadımızda saxlayaq. Fe'l sifət 1-in də simple perfect, active və passive forma, yəni məlum məcul növdə işlənə bilir. Tutalım finishing, having finished, being finished, having been finished. Cümlədə hansı rolda, hansı cümlə üzvü ola bilirlər, belə deyək. Əsasən cümlənin təyini olurlar. Tamam mı? Əsasən cümlədə təyin olurlar və onda ismi təyin edirlər. İsmi təyin eləyərkən, təyin elədiyi isimdən əvvəl də gələ bilirlər. Təyin elədiyi isimdən sonra da gələ bilirlər. Tamam mı? Amma məsələ var. Nədir bu məsələ? Təyin elədiyi isimdən sonra gəlməsinə səbəb, həmin o fiili sifətin özünü təyin eləyən, izah eləyən ekstra cümlə üzvləri var. Var olmasıdır. Yoxsa o, əsasən təyin elədiyi isimdən əvvəl gəlir. Məsələn, the working people, the playing child, the crying baby. Okay. İşləyən insanlar, oynayan uşaq, ağlayan körpə. Amma the people working harda? Nə vaxt? Kimlə? The child playing. Hansı uşaq? Kimin uşağı? Harda? Nə vaxt? Niyə? The baby crying. Harda? Nə vaxt? Niyə? Tamam mı? Yəni ekstra bu fiili sifətlərin özlərində təyin edən nədir? Cümlə üzvləri var. Varsa, onda fiili sifətimiz həmişə təyin elədiyi isimdən sonra gələcək. Bunu Dövlət İmtahan Mərkəzinin İngilis dili vəsaitində, yəni abituriyentlər, müəllimlər üçün İngilis vəsaiti var. Orada daha qəşəng izah edib baxa bilərsiniz. Tamam mı? Deyir ki, the people, hansı people working in the field. Tarlada işləyən insanlar are very tired. Şu tərcümə sağdan sola gedirik. Çox yorulmuşlar. The child playing with my daughter is my nephew. Deyir, qızımla oynayan uşaq mənim qardaşım oldu ya da bacım oldu. And the baby crying in the other room. Digər otaqda ağlayan körpə is 2 years old. 2 yaşı var. Bir daha təkrar edirəm. Fiil sifət. O zaman təyin elədi isimdən sonra gəlir ki, onun özünü də ondan sonra təyin edən ekstra cümlə üzvləri var. Tamam mı? Fiil sifət bir də cümlənin təzəlikə zərif ola bilər. Azərbaycanın araq, ərək, ıb, ib, ıb, üb, an, ə, yan, yan və s. kimi tərcümə oluna bilər. Tamam, he came into the room greeting us. Bizi salamlayıb, otağa keçdi. Bizi salamlayaraq, otağa keçdi. Working hard, you can pass the exam. Çox çalışaraq imtihandan keçə bilərsiniz. Çox işləyərək imtihandan keçə bilərsiniz. Çox işləyib imtihandan keçə bilərsiniz. Əslində söz önlərimiz demişik ki, cəhərin işlənir. Amma yəni eyni məna gəldiyi üçün bunu mən burada vermişəm. By working hard, you can pass the exam. Çox çalışaraq, çalışıb imtihandan keçə bilərsiniz. Michael was talking on the phone, having dinner. Michael'in yeməyini yeyərək və telefonla danışırdı. So, cümlənin zaman zərfliyi ola bilər. Bu zaman while-dan istifadə edə bilərik. Bu zaman when-dan istifadə edə bilərik. Tamam mı? While running barefoot on the beach, Mike cut his leg with a piece of glass. Ayağı yalın çiməklə qaçarkən, Mike bir şişə parçasından ayağını kəsdi. Və yaxud, while atıq elə birbaşa running barefoot on the beach, Mike cut his leg with a piece of glass. Yəni, ayağı yalın qaçarkən, şişə ilə ayağını kəsdi. Ya da when telephoning, ya da bu da when running barefoot on the beach, çiməkliyidə ayaq yalın qaçarkən. Eyni şeydir. Tamam mı? Əslən, while he was running demək idi. Əslən, when you telephone, when you were running them, when he was running demək idi. Tamam mı? Sadəcə, he was, yəni xəbər hissəsində cümləçi fiili mübtədan tulluyuruq. Sadəcə, while running, when running. Cümlənin səbəb zərfliyi ola bilir. Having so little time, there was not much that I could do. Deyir, az vaxtım olduğu üçün, çox az vaxtım olduğu üçün edə biləcəm bir şey yox idi. Having failed my medical exams, I took up teaching.
Medical imtahanlardan kəsildiyim üçün müəllimliyə girişdim. Müəllimliyi seçdim. Yəni belə bir şey. Not knowing her pretty well. Onu yaxşı tanımadığım üçün, tanımadığıma görə I didn't want to talk long. Çox danışmaq istəmədim. Çünki mənə xəbəri ola bilər. Interesting, boring, tiring, nə bilim, surprising bu tip fiildən düzələn sifətlərimiz, yəni fiili sifətlərimiz var onlardan. Kauzativdə də istifadə edə bilərik, amma bu sizə düşmür. Ona görə bunu üstündə dayanmayacağım. Özünüz baxarsınız. Sadəcə bunu deyəcəm, bayaqlar dedim. See, hear, not, feel, watch, observe. Bax, bu tip belə deyək, fiillər, sonra tamamlıq, sonra ayıncı verə bilərik. Mən onu evdən çıxarkən gördüm. Tamam mı? Bir dənə, tamam, bu hissəni qoy deyim, yenə də deyirəm, ürəyim dözməli. Get something feel ing. Have somebody feel ing. Bu kauzativ yox, tam başqa bir şeydir. Do you think you can get the radio working? Səncə radionu işə sala bilərsən? Ya da he had us laughing all through the meal. Bütün yemək boyunca, süfrə boyunca, yemək boyunca, nahar boyunca, nə bilim nə boyunca bizi güldürdü heç bir şey. Tamam mı? It's lovely to have children playing in the garden again. Uşaqları yenidən bağda oynatmaq. Əladır, qəşəkdir. Belə bir şey. Yəni, possible one fiil ing ilə düzəlir, cümlənin təyini olur, cümlənin tərzəkə zərfliyi olur, zaman zərfliyi olur, cümlənin xəbəri ola bilir. Tamam mı? Əgər təyini olacaqsa, fiildən sonra, isimdən sonra gəlirsə, təyin edir isimdən sonra, demək ki, onun özündə izah edən nədir, sözlər, cümlələr var ki, o təyin edilir. İsimdən mütləq sonra gəlir, əvvəl gələ bilməz. Yəni, fiil sifətin özünü təyin edən, açan, aydınlaşdıran, izah edən ekstra cümlələr varsa, o da mütləq təyin edilir, isimdən sonra gələcək. Bunu unutmayaq. Tərcəkə zərfliyi ola bilir dedik. While plus fiil ing, when plus fiil ing, when-i while-i götürüb işlədə bilərik. Cümlə səbəb zərfi də olur, xəbər də olur və s. və ilaxır. Possible to nə deməkdir? Fiilin üçüncü forması. Məsələn, take, took, taken, go, went, gone, finish, finished, finished üçüncü forma. Ya idi ilə ya da kökündən dəyişərək düzəlir. Yenə də cümlənin təyini olur. Cümlənin təyini olanda ismi təyin eləyir. İsmi təyin eləyək ki, isimdən əvvəl də gələ bilir, isimdən sonra da gələ bilər. İsimdən sonra gəlməsinə səbəb onun özünü izah edən cümlə, ekstra cümlə üzvlərinin olmasıdır. O da mütləq təyin edilən isimdən sonra gələcək. Bayaq dedik bunu. Eyni şeydir. A fallen leaf, düşmüş yarpaq, düşən yarpaq. Developed countries, inkişaf etmiş ölkələr. Bax, bu hal-hazırda burada bunun özünü də təyin edə biləcək nədir? Zəfliklərimiz ola bilər. Məsələn, highly developed countries, yüksək inkişaf etmiş nə? Ölçülüyə verə biləz. Yəni, demək istəyirəm ki, fiili sifətin özünü də zərf təyin edə bilirlər. Okey. İndi, nə vaxt isimdən, belə deyək, sonra gələcək, təyin edə isimdən sonra? Deyir ki, onun özünü izah edən, aydınlaşdan ekstra cümlə üzvləri nədir? Olarsa, məsələn, burada şey cümlələrə fikir verək. The leaves, yarpaqlar, hansı yarpaqlar? Fallen by the wind. Küləyin daldığı yarpaqlar, küləyin tökdüyü yarpaqlar reminds me of autumn, mənə payızı xatırladı. Japan is one of the countries, hansı countries developed, inkişaf etmiş. Nə qədər? Most. Harda? Nə vaxt? Tutam, nə vaxt? In the 20th century. Okay, 20-ci əsrdə ən çox inkişaf etmiş ölkələrdən biridir. Tamam mı? Yəni, fiil sifət o zaman isimdən sonra gəlməlidir ki, mütləq onun özünü izah edən, açan, aydınlaşdıran, fiil sifətin özündən sonra onun özünü açan, aydınlaşdıran, izah edən ekstra cümlə üzvləri var. Vəssalam. Bu da cümlənin zaman zərfi ola bilər, şərti ola bilər, güzəşt, bu cümlədə ismi xəbər ola bilər. Kauzativi biz demişdik, have something or somebody, get something or somebody. İndi ortada something varsa done olacaq. Somebody varsa do olacaq, have-ə görə,
Qeydə görə true olacaq. İndi orada bir şey var, ona da deyəcəm. While asked, he paid no attention. Yəni, while he was asked, he paid no attention deməkdir. Ondan soruşulanda, ya da ona sual verəndə əhəmiyyət vermədi. When asked, ya da when he was asked, ya da when you are asked to look after luggage, inform police at once, ya da when asked. Was bu rəsmi, belə deyək də, rəsmi yazışmalarda bundan çox istifadə olunur. Mənə fikir verir. Was deprived, until cooked, rejected. Mənalarına baxarsa, şərt served with milk and sugar deyir, süd və şəkərlə serve olunarsa, servis edilərsə, it makes a delicious breakfast. Bu, səhər yeməyi daha da ləzzətli eləyər. If asked to, after, to look after luggage for someone else, kiminsə deyir, yükünə, bagajına baxmaq xahiş olunarsa səndən, inform police at once. Dərhal polisə zəng elə. Güzəş, ismi xəbər, falan filan, I was interested in Spanish language. In the Spanish language, to be bored, to be tired, to be interested, to be surprised, bu tip fiillərlə. Məsələ budur. Və yaxıları dedim ki, məsələn, bir şey var, ona deyəcəm. Baxın, bax, biz qeyd edəndə kauzativi dedik ki, have something ya da get something done. Amma something yerinə somebody də ola bilər. Somebody done. Nə demək istəyirəm? Nəyisə elətdirmək, kiməsə elətdirmək. Bunu demişdim. Bir an, nəyisə elətdirmək, kimisə elətdirmək. Yəni, tutalım. Bəzi fiillər var ki, onları sırf cansızlığa aid eləyə bilərik. Tamam mı? Məsələn, damımı təmir etdirdim, evimi təmir etdirdim, maşınımı satdırdım. Başqa məsələ. Tamam, burada something olduğuna görə, yəni maşındır, evdir, damdır. O da fiilin üçüncü formasını istifadə edirik. Amma dedi ki, ortadakı yəni, obyektimiz somebody, yəni kimsə insan olarsa, biz onda həvə görə dedik, fiilin birinci formasını veririk. Yəni, tozuz məsələr. Amma getə görə, tolu məsələr veririk. Amma bəzən ortada somebody olanda, have, somebody, get, somebody. İkinci tərəfdəki fiili, fiilin üçüncü forması, yəni done, participle ilə verə bilərik. Məsələn, bax bu, I'll have you arrested, səni həbs elətdirəcəm. I'll get you arrested, səni həbs elətdirəcəm. Tamam mı? Yəni, bəzi fiillər var ki, onlarla biz verəndə, məsələn, səni satdıracam, yəni pulla, bir dəz nitro çıxır. Səni aldıracam, amma öldürtdürəcəm olar. I'll have you killed. I'll get you killed. Tamam, amma səni təmir elətdirəcəm, uca olmayacaq. Tamam, sənə təmir elətdirəcəm, olacaq. Sənə öldürtdürəcəm, olacaq. I will have you killed. I will have you killed. Tamam mı? Gəl o iki dənə cümləni yazaq. Nə demək istədimi? Daha da yaxşı başa düşün. Məsələn, keçmişdə verəcəm. I had Ali kill Michael. Ya da I had Michael killed by Ali. Baxın. Fiilin üçüncü forması. Biz demişik, something olanda biz fiilin üçüncü forması. Ama burada insandır. Ola bilir belə bir şey. Mənadan tutun. Tamam mı? Məsələn, I had Ali kill Michael. Mən Ali'yə öldürdüm. Kimi? Michael. Ali'yə öldürdüm. Bir də ki, I had Michael killed by Ali. Michael öldürtdürdüm. Kimə? Ali'yə. Tamam. Bu nəyə oxşuyur? Bu nə oxşuyur? I had my car repaired. Salam. Maşımı Ali'yə təmir elətdirdim. Ya da Ali repair my car. Tamam mı? Eyni şeydir. Ama bunların yerində insan da olabilir. O da baxır nəyə? Fiilimizə.
Tamam mı? Bunu bir ezberleyelim, yadımızı saxlayaq, tətbiq eləyək. Okey, bu da bizim kauzativimiz. Təzdən bir balaca əvvələ qayıdaq. Fiilin ikinci forması qaydası ve fiilin ikinci forması, sorry, fiilin ikinci forması ya da i dili. Yəni qaydası fiilin ikinci forması ya da qaydaların i dili forması past to deməkdir, face və içi deməkdir. Cümlənin təyini ola bilir, isimdən əvvəl gəlir, isimdən sonra gəlir, isimdən sonra gəlməsinə səbəb onun özünü izah edə tamlı zərflərin olmasıdır. Cümlə zaman zərfliyi olur, while-la, when-la, once-la, and və s. işlənmiş şərti olur. Bağlacılarla işlənə bilir, yəni mübtəda xəbər olmadan. İsmi xəbər ola bilir, kauzativdə işlənə bilir. Bu qədər dostlar, keçək bir də test bölməsinə.